gözəl bir ayı geridə qoyduq. Həqiqətən bu mənada böyük bir itkimiz var. Əziz peyğəmbərimizin bir sözü var idi bu aydan sonra. Digər də Allahumma lattaqi'nhu axir al-ahdi min siyaminā. Ya Rabbi aləm bu Ramazan ayı axırıncı Ramazan ayımız qərar vermə. Peyğəmbər belə dua eləyərdi. Fa in ja'altahu faj'alnī marhūman. ولا تجعلني محرومًا. İşdi birdən axırıncı Ramazanım olsa, məni məhrumlardan eləmə. Məni mərhumlardan elə. Yəni, İlahi və Rəbbim, işdi birdən mən ölsəm gələn Ramazan ayına qalmasam, bu Ramazanın feyziylə, rəhmətiylə mənim əhatəyə al. Məni məhrum eləmə onun rəhmətindən, bərəkətindən. Bu ay əlimizdən çıxdı. Həqiqətən sözün əsl mənasında itirdik. Yəni o günlər ki bir ayə bir Qurani-Kərim idi. Yuxumuz ibadət idi. Bir nəfəsimiz subxanallah idi. Elə bir ay ki şeytan zəncirlənmişdi, əl qolu. Belə bir vəziyyət idi. Amma getdi. Mən o ayın, Ramazan ayının fəziləti üçün bir dənə hədis deyim sizə bu deyən hesab kitab eləyən ki bu ay naildir. Məhsullar belə buyurur ey insanlar ey insanlar. İnna haza şehr bu ay şehrun faddəlləllahu ala sairush şuhur. Bütün aylardan üstündür bu bir. Sonra deyir kəfəzlinə əhlül bəyt əhlül bəyt əla sairən nasi. Necə biz əhlibeytdən siz biz əhlibeyt sizdən üstünük. Bizimlə sizin müqayisəmiz necədir? E, Sən haram mən haram olarar. Ne kadar fark var. Bir Dig diğer aylar Ramazan ayına nisbette o cür nedir? Başı düz farkı. Bütün 11 ay hara, o bir ay hara. Bu ayın, bu günün adı fitirdi Yerde. Ama mənəvi semalarda yevməl caizədir, mükafat günüdür. Bu ay hamımız gəlmişiz mükafat götürmeye. mükafatları almağa gəlmiş. Elə belə ayın axırıdır maaş alırsınız. Bax, indi mükafat paylanılır. Nəzərə alın ki, indiki halınızda da baxırlar, ha, buğayət olun. İndi də istiqvarlar eləyin, şeytanı buraxmayın. Şeytan çox məlüundur. Böyük işləri görər. İndi də gəlib. İndi də ola bilər sizə rəhmət. İndi də qapılar açıqdır. Mələklər deyər ki, Oğdu ilə Rabbin Kərim yu'til cazil və yəxfirul azim. Tələsun bu gün üçün deyilir. Tələsun ara tələsun. Buyurur, böyük mükafatlar üçün tələsun. Tələsun bu gün böyük günahlar bağışlanır. İndən böyük günahlar bağışlanılır, həm böyük mükafatlar verilir. Əsas məsələ budur, qazandığımızı qoruyaq, əçilməsə. Ramazan ayında nələr verdilər bizə bir Allah bilir. Onun qədir gecələri var idi ya, əfəz olunmaz gecələri. O göz yaşlarımın müqabilində Allah bizə nələr verir özü bilir. Nə mən bilirəm məsəl. Qazandıqlarımızı qorumaq lazımdır. Qorumaq çox mühümdür. Quran-ı Kərimdə bir ayə var. Həmin ayədə Allah bir qadının əhvalatını danışır. Həmin qadının əhvalatı bir məsələ çevrilmiş Ərəblərdə. O qadın nəy niyəlmiş ki, nə ortaya can bir toxuyarmış parçasını, bir nə isə paltarı tutaq ki. Gün ortadan sonra açarmış. Toxuyardı, açardı. Toxuyardı, açardı. Ayə baxın. Ayə budur. Və lâ takunu kəlləti nəqəzət gızləha min ba'di quvvətin ənkāsen. O qadın kimi olmayın ha. Toxuyurdu, sonra açırdı. Yəni o əhdələr ki Allahla bağlamısınız, o xidmətlər ki etmişsiz, o ibadətlər ki eləmişsiz, sanki bir gözəl bir, bir paltar toxumusunuz. Da Ramazan ayından sonra açmayın onu. Xarab eləməyin onu. Qazanmısınız. Qazandıqlarınızı qoruyun. Müğayət olağın, çox müqayət olağın. Niyə ki imanımızı qazandığımız imanı qoruyaq. Nəcə qoruyaq? İman bir bitkiyə bənzidir, bir ağaca bənzidir, gülə bənzidir. Gülün, ağacın, bitkinin bir bağbana ehtiyacı var. Həmin ağaç nəzarət Allah, həmin iman ağacı diqqət istəyir, nəzarət istəyir və xidmət istəyir. Ağaca suyunu vaxtı-vaxtında verməlisən, budamalısən, qurtdlardan qorumalısan, dibini beləlməlisən, yoxsa kis təqdirdə həmin ağaç quruyar. Bu iman ağacı ki əkdik bu qədər gecələrində Ramazan ayında bunu qoruyauğun. Suyunu vaxtında verəyin. Vaxtında dibini belləyək. Qurtlardan qoruyaq. Çox mühümdür, çox diqqətli olağın. Çalışın. Diqqətlə yaşayaq bu həyatımızı ki, sonra peşman olmayaq. İmanı qorumaq çətindir. Niyə çətindir? Çünki içimiz istəklərlə doludur. Toqquşma gedir. O qədər istəklər var ki, toqquşur. Hərə bir şey istəyir. Ba, istəklərin toqquşmasından bir dəfə misal çəkeyim. Acsan, yuxusuzsan, hansını seçərsən? Bütün istəklərin toqquşmasıdır. Həm acsan, həm sus, həm yuxusuzsan. Nəyi seçərsən? Adam var yuxunu seçər, adam var da yox, acım, yeyim, yeyim. Hansı çox qələbə çalır, özün bilirsən istəklənin toqquşmasıdır. Ya misal başqa çəkiyim sizə. Dostlarla istirahət yoxsa idman? Adam var idman üçün o qədər maraqlıdır getdi gəy get çayxanaya. Adam da yox idman üçün maraqlıdır o istək. Oyun oynamaq, kitab oxumaq. İkisi də istəkdir. Kitabda oxumaq istəyən məlumatdır. Uşaqlar indi oyun da oynamaq istəyir, toqquşub qırğın gedir. Gətirdim mövzunu mənəvi məsələlərə. Şübhə qalxıb Allahla danışmaq yoxsa isti yatağında yatmaq öz də qış məsəl nəzər al iki nə istəyi toqquşub fikir verirsiniz hərdan sual verirsiz nəyə bildiklərimiz əməli ilə bizim çünki istəyərimiz toqquşur bildiklərimizin yəməllərimiz istiklərimiz toqquşur da nəfs bir şey istər sən bir şey istəyirsən əql bir şey sizi toqquşma gedir indi iman o qədər güclü olmalı idi şə hə üns Ramazanda yığımsınız da o maşallah. İndi yaxşıdır, rahatdır. Bax indi ibadətlərə nisbət süs deyilsiz. Özünüz müşahidə edirsiniz güclərinə baxın iman. İstəklərə ziddinə gedə bilirsiz. Mən neçə nəfərlə oldu ki söhbətim oldu. Dedi mən bu Ramazanda gecə namazını nöylədim, vadət elədim. Adı vaxt məsələn biraz çətin idi. Dedi mən gecə namazını nöylədim, azad elədim. Çünki iman gücləndi, daha yuxuya qələbə çala bildin. İndi bunu qorumalısan. Məsələ budur. Yoksa istekler yine geceyle elə bilmiyorum kutardı.